final result difficult to say. Yekun nəticə nədən ibarət olacaqdır deməyə çətindir. Əsas məsələ odur ki, hər iki vasitəçilər şərait yaradırlar danışıqlar üçün. İstər Moskva, istər Washington olsun. Bu üç tərəfli danışıqlar deyil. Bu iki tərəfli danışıqlardır. Bu yaxınlarda Washington'da olub. Bir neçə gün ərzində Moskvada olacaqdır. Yəni bu ondan asılıdır ki, kim dəvət edir. Bir neçə gün əvvəl Rusiya Xarici İşlər Naziri belə bir dəvət edəndə mən təlimat verdim ki, buna razılıq verilsin və tarix müəyyən edilmişdir. Sonra ermənilər tarixin dəyişilməsini xahiş etdilər. Biz də buna razılıq verdik. Amerikanlar daha tez-tez dəvət edir nazirləri. Ancaq bunu aydın bilmək lazımdır ki, bu iki tərəfli danışıq formatıdır. Bu Ermənistan-Azərbaycanda arasında aparılan danışıqların yanaşması odur ki, iki tərəfli olmalı. Bu bizim yanaşmamızdır. Bu görüşlərin harada keçirilməsi əlbəttə ki, vacibdir. Bunun öz rolu var və biz hər cür vasitəçilik səylərinə açıq ki, mövqelərimizi yaxınlaşdıraq.